Al, 2, 3, 4, tut, 2. Ver, 2, 3, 4. Qarnı tamamilə çəkir içəri. Tut, 2. İnsan hər gün ayələrlə başını, beynini yumalıdır, təmizləməlidir. Ayələrlə daramalıdır saçlarını ki, artıq bir şeylər varsa darağın ucuna gəlsin. İnsan daima təmizlənməyə ehtiyac duyur və yalnız təmizlənmiş qəlb əyrini doğrudan seçə bilir. Allah Taala bizi necə sınaqlardan keçirir. Yəni biz atamızı, birinci nəslimizi çözməsək, Allah Taala qonşu ilə, iş yoldaşı ilə, rəhbərlə bax bizi çox ağır sınaqlardan keçirir. Və bədəninizin bütöv regenerasiya prosesini aktivləşdiririk indi hal-hazırda və bu ən təhlükəsiz, ən sağlam və ən yüksək bir şəkildə baş verir. Tanrının iradəsinə əsasən.